Salam hörmətli tamaşaçılar, ölkə və dünya gündəmində baş verən ən son xəbərlərlə İTV Xəbərin saat 18-ə olan buraxılışı efirdədir. Əvvəlcə bəzi xəbər başlıqlarına nəzər salaq. 3 gündür davam edən mübarizə. Sessizlik! Sessizlik! Sessiz! Zəlzələdə ölənlərin sayı artır. Axtarış xilas etmə işlərindən son məlumatlar İTV Xəbərdə. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan zəlzələnin mərkəzi Kahramanmaraşa getdi. Ne gerekiyorsa her şeyi yapacağız. Dövlət başçısı axtarış xilas etmə işlərinin gedişatı ilə tanış oldu. Azərbaycanda Türkiyəyə yardım məqsədi ilə qardaş köməyi platforması yaradıldı. Novorossiyskdə qasırğa ilə əlaqədar fövqəladə vəziyyət elan edildi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Bakıda görkəmli bəstəkar, xalq artisti, dövlət mükafatı laureatı Tofiq Quliyevin abidəsinin açılışında iştirak edib. Açılış mərasimində çıxış edən dövlət başçısı deyib ki, görkəmli bəstəkar Tofiq Quliyevin əsərləri böyük sərvətimizdir. Bu əsərlər ölməzdir, bundan sonra da uzun illər ərzində səslənəcək. Daha sonra Prezident İlham Əliyev Tofiq Quliyevin ailə üzvləri, mədəniyyət və incəsənət xadimləri ilə söhbət edib. Onlar Azərbaycanda mədəniyyət və incəsənət sahəsinə göstərdiyi yüksək diqqət və qayğıya, eləcə də Bakının mərkəzində Tofiq Quliyevin abidəsinin ucaldılmasına görə dövlət başçısına bir daha minnətdarlıqlarını bildiriblər. Prezident İlham Əliyev Türkiyənin ölkəmizdəki səfirliyində olub. Türkiyədə baş vermiş zəlzələ nəticəsində çox sayda insanın həlak olması ilə əlaqədar başsağlığı verib. Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçı dövlətimizin başçısını qarşılayıb. Prezident İlham Əliyev matəm kitabına ürək sözlərini yazıb. Sonra dövlət başçısı səfirlə söhbət edib. Türkiyədə dağıdıcı zəlzələ nəticəsində ölənlərin sayı 8574 nəfərə çatıb, 49000-dən çox insan yaralanıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan zəlzələnin mərkəzi Kahramanmaraşa gedib, təbii fəlakətdən zərər çəkən ailələrə 10000 lirə maliyyə yardımı göstəriləcəyini bildirib. Zəlzələ bölgəsində axtarış xilas etmə fəaliyyətləri davam edir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan dağıdıcı yeraltı təkanların episentri olan Kahramanmaraşa gedib. Daha sonra Erdoğan çadır şəhərciyinə baş çəkərək vətəndaşlarla görüşüb. Bütün imkanlarımızı səfərbər etdik və devlet tüm imkanlarıyla başta AFAD olmaq üzərə AFAD'ın koordinəsində bu çalışmalarını belediyelerle birlikte yürütmektedir. Her ailemize inşallah onları bu süreçte rahatlatacak bir rakamı ki bunu inşallah 10.000 olarak şu anda planladık. 10.000'er lira inşallah bu ailelere bizler şu anda hükümet olarak ulaştıracağız. Zəlzələ bölgəsində çalışan xilas edicilər daha çox insanın sağ çıxarılması üçün əllərindən gələni əsirgəmirlər. Qaranlığın günəş şüaları ilə əvəz olunması ilə yaxınlarından, doğmalarından xəbər gözləyən insanların ümidi də artır. Allah sabır versin. Həyat uğrunda mübarizə aparan insanlar da dağıntılar altından səslənərək öz yerlərinin müəyyən edilməsində xilas edicilərə kömək edir. Sessizlik! Sessizlik! Sessiz! Sessizlik! Bir dakika, ümid isə itmir. 57 saat sonra dağıntılar altından sağ salamat çıxarılanlar var. Enkaz altından çıxartılması için... Lakin bu da son deyil. Bir saat geçir, daha bir qadın ölümün pəncəsindən xilas edilir. Bir də dəngəli tutun, sağa solu yatmasın. Zəlzələ bölgəsində çalışan azərbaycanlı xilas edicilərin də sağ qurtardığı insanlar var. Dünən axşam Azərbaycan Fövqəladə Hallar Nazirliyinin xilas etmə dəstəsi tərəfindən bu bina və arxanda olan iki binadan iki az yaşlı uşaq sağ-salamat dağıntılar altından qurtarıldı, xilas edildi.
Zamanla yarışan xilas edicilər işlərə bir an belə fasilə vermirlər. Köməksiz qalanları ölümün pəncəsindən qurtarmaq üçün. Artıq üçüncü gündür ki, əməkdaşlarımız xilas etmə əməliyyatlarında iştirak edirlər. Bu gecə səhər saatlarına qədər axtarış xilas etmə işləri davam edibdir. Sizin də qeyd etdiyiniz kimi, qarşısında dayandığımız binanın dağıntılarından və digər binanın dağıntılarından iki az yaşlı uşaq xilas olunubdur. Ümumilikdə Fövqəladə Hallar Nazirliyinin axtarış xilas etmə qrupu tərəfindən 16 nəfər dağıntılar arasında sağ şəkildə xilas olunub, aidiyyat üzrə təhvil verilibdir. Fövqəladə Hallar Nazirliyinin çevik xilas etmə qüvvələrinin ikinci qrupu isə artıq Türkiyəyə çatıb. Gəldiyimiz gündən fasiləsiz olaraq arama qurtarma əməliyyatlarında iştirak edirik və bizim ekiplər digər arama qurtarma ekipləri ilə çiyin-çiyinə yan-yana insanların xilas olunması üçün çaba göstərirlər. Nə qədər ehtiyac olursa, biz burada kalacağız ve arama kurtarma ameliyatlarında iştirak edeceğiz. Bu arada dünyanın müxtəlif ölkələrindən Türkiye hem humanitar yardımlar hem de xilas etmə qrupları gəlməkdə devam edir. Türkiye'de baş vermiş təbii fəlakətlə bağlı məlumatları zəlzələdən en çok zərər çekmiş şehirlerden biri Kahramanmaraş'a izam olunmuş əməkdaşımız Nermin Kerim'den alacağıq. Ya maşınlarda təbii şərait nəyi tələb edirsə bu şəkildə gecəliklər. Əslində yarı uçmuş vəziyyətdə binalarda qalmaq və nəzərə alsaq ki durmadan təkanlar davam edir. Bu şəkildə yarı uçmuş vəziyyətdə binalarda qalmaq təbii ki tövsiyə edilmir. Nəinki orada qalmaq, hətta yaxından keçmək belə bu dəqiqə məsləhət deyil. Türkiyədə zəlzələ qurbanlarına dəstək məqsədi ilə Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın göstərişinə əsasən Heydər Əliyev Fondu tərəfindən qardaş ölkəyə humanitar yardım göndərilir. Faciədən zərər çəkmiş şəxslər üçün müxtəlif dərman preparatları, oksigen maskaları, sarğı materialları və digər tibbi ləvazimatlar, həmçinin avadanlıqlar, eləcə də isti geyimlər çatdıracaq xüsusi təyyarə Türkiyəyə yola salınır. Prosesi izləyənlər sırasında əməkdaşımız Maya Sabir kızı da var ve en son məlumatları ondan alacak. Buyurun Maya, eşidirik size. Salam Güneyin, artık sizin özünüzdə qeyd etdiniz ki, dünəndən itibarən Türkiyədə güclü zərzərədən zərər çəkmişlər üçün yardım aksiyasına başlanılıb. Bunun üçün Bakının bir neçə ünvanlarında yerlər ayrılıb ki, insanlar həmin yardımları həmin məkanlara aparırlar. Orada çeşidlənmə və qablaşdırma işləri başa çatdıqdan sonra tırlarla Türkiyəyə yola salınır. Bugün isə Heydər Əliyev Fondu Türkiyədə qardaş ölkədə zərər çəkmiş insanlar üçün humanitar yardım göndərir ki bu yardımlar ilk öncə Meyvəli adlanan məkanda toplandı, qablaşdırıldı və hal-hazırda biz hava limanındayıq və burada tırlardan həmin yardımlar boşaldılaraq təyyarələrə, xüsusi ayrılmış təyyarələrə doldurulacaq və fondun əməkdaşları ilə birgə Qaziantepə yola salılacaqlar. Bildirim ki, bu humanitar yardımın içində müxtəlif tibbi ləvazimatlar, avadanlıqlar və isti geyimlər var. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, əməkdaşımız Ramin Hüseynovsa təyyarənin eniş edəcəyi Qaziantep havalimanındadır. Salam Ramin, buyurun eşidək sizi. Salam, axşamınız xeyir olsun. Bəli, biz məhz burada Qaziantep havalimanındayıq və Türkiyənin Türkiyədə zəlzələdən zərər çəkmiş insanlara yardım gətirəcək təyyarə məhz bu havalimanına inəcək. Qeyd edəlim, Əliyev Fondunun təşkilatçılığı ilə gətirilən bu yardım daha sonra Fövqəladə Hallar Nazirliyinin, AFAD'ın, Türkiyənin AFAD bürosunun mərkəzində ehtiyacı olan insanlar arasında paylaşdırılacaq və az növbəti saatlarda, yaxın 2-3 saat ərzində təyyarənin inişini biz burada qarşılayacaq. Qeyd edin ki, bu saatlar ərzində bu elazığ hava üzüsünə
Qazi bu olduğumuz hava limanında müxtəlif ölkələrin hava təyyarələri iniş edib. Az öncə Birləşmiş Ərəb Əmirliklərinin, Qazaxıstanın, Belarusiyanın, Serbiyanın təyyarələri bu hava limanına iniş etdi və hava limanları məhz bu günlərdə gecə gündüz çalışan dövlət obyektlərindən birinə çevrildi və az öncə söylədiyim kimi yaxın saatlarda da Azərbaycandan gələn Heydər Əliyev fondunun təşkilatçılığı ilə təşkil olunan yardım partiyası məhz bu hava limanında qarşılanacaq və daha sonra isə lazımi məntəqələrdə zəlzələlərin əziyyət çəkən ehtiyacı olan insanlar arasında paylaşılacaq. Hələlik bu qədər. Əməkdaşlarımızın hər ikisinə ətraflı məlumat üçün təşəkkür edirik. Qardaş ölkəyə dəstəyimiz həm rəsmi dövlət səviyyəsində, həm də sadi vətəndaşlar ictimaiyyət nümayəndələri çərçivəsində də baş tutur. Ötən gün edilən çağırış yardımların nə qədər çox olduğunu və bunun hələ də davam etdiyini göstərir. Bu barədə isə əməkdaşımız Aytən Şükürova danışacaq. Salam Aytən, buyurun, söz sizdədir. Günel, hal-hazırda Əl Oyunları Sarayındayam. Məndən əvvəl Bakı müxbirimiz Maya Soynova da aeroportdan xəbər verdi. Heydər Əliyev fondunun təşkilatçılığı ilə göndərilən humanitar dəstəkdən. Burada isə ancaq könüllü olan sıravi vətəndaşlardır. Xalqdan olan insanlardır. Hansı ki onlar mümkün qədər, bacardıqları qədər, əllərindən gələn qədər evlərindən təmiz paltar, döşək, uşaq bezləri, uşaq yeməyi, qida ləvazimatları və s. kimi əşyalarla bura gəlirlər. Burada uşaqlar da var. Böyüklərlə yanaşı uşaqlar da köməyə gəliblər. Onlar hava soyuqdur. Buna baxmayaraq uşaqdan böyüyə hamı burada canla başla yorulmadan iştirak edir. Bu isə sadəcə görünən hissəsidir. Qeyd edeyim ki, Əl Oyunları Sarayının içərisi də doludur və dolduğu üçün hal-hazırda çölə yığırlar ləvazimatları. Bayaq selə biz bura gələndə yolda da çox maşınlar gördük, hansı ki üstündə əşyalar var və bura yollanırdılar. Bundan mən operatorum Rüfətdən xahiş edəcəm, göstərsin. Orada hələ nə qədər də yük maşını var ki, içindən yüklərin çıxarılmasını gözləyir. Vətəndaşlar burada əşyaları yerləşdirəndən sonra həmin yük maşınlarının yanına da boşaltmaq üçün yaxınlaşacaqlar. Dediyim kimi uşaqdan böyüyə hər kəs soyuq hava şəraitinə baxmayaraq, dondurucu hətta deyərdim mən hava şəraitinə baxmayaraq, burada canla başla iştirak edirlər. Onlar hətta arada fasilə verib çay içərək isinirlər, daha sonra yenidən yük yığma, ləvazimat yığma işlərinə davam edirlər. Burada gənclər də iştirak edir, burada orta yaşlı insanlar da iştirak edir, balaca uşaqlar da iştirak edir. Həmçinin Günel, onu da nəzərinə çatdırım ki, bu yardım, humanitar dəstək işi, humanitar dəstək, bu xalqın yığışmağı falan, bunlar hamısı axşam saat hətta 1-ə qədər, 2-ə qədər, 3-ə qədər də davam eləyə bilər. Mənim hələlik bu qədər, çatdıracaqlarım bu qədər. Daha sonra kefirlərdə yenə sizə məlumat ötürəcəm. Çox sağ olun. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, qeyd edim ki, bizimlə canlı bağlantıda əməkdaşımız Aytən Şükürova idi. Davam edirik. Türkiyədə baş verən zəlzələdə zərər çəkənlərə dəstək məqsədi ilə qardaş kömək platforması yaradılıb. Bugündən istifadəyə verilən platforma Azərbaycan və Türkiyənin aidiyyatı dövlət qurumları ilə birgə koordinasiyalı fəaliyyət göstərəcək. Bakı Kobi evində keçirilən təqdimat mərasimində bildirilib ki, platforma Səninləyəm Türkiyəm yardım kampaniyası çərçivəsində pul, tibbi ləvazimatlar və digər zəruri əşyaların lazımi ünvanlara çatdırılmasına xidmət göstərəcək. Onda qeyd edək ki, yardım etmək istəyən vətəndaşlar, sahibkarlar qardaşköməyi.org web saytına, səhifəsinə qeyd olunan toplama məntəqələrinə yaxınlaşa bilərlər. Hal-hazırda bizim qardaş köməyi platformasının 4 yardım toplama məntəqəsi var. Bu məntəqələrin sayının artılmasına ehtiyac ola bilər. Və eyni zamanda da qardaşköməyi.org web səhifəsi üzərindən də yeniliklərlə bağlı məlumatları təqib edə bilərsiniz.
Hörmətli tamaşaçılar, sosial şəbəkələrdə zəlzələ ilə bağlı Türkiyəyə edilən yardımlardan vergi tutulması ilə bağlı məlumatlar yayılıb. Məsələ ilə bağlı Dövlət Vergi Xidmətindən verilən məlumata görə Türkiyəyə yardımla bağlı edilən ödənişlərdən banklar tərəfindən 18% dərəcə ilə əlavə dəyər vergisi tutulmur. Vergi tutulması ilə qarşılaşan şəxslər isə İqtisadiyyat Nazirliyinin 195 çağrı mərkəzi ilə əlaqə saxlayıb şikayətlərini bildirə bilərlər. Bəli, xəbər verdiyimiz kimi Suriyada da güclü zəlzələ olub, kadrları şərtsiz təqdim edirik. Allahu Akbar! Allahu Akbar! Allahu Akbar! Allahu Akbar! Allahu Akbar! Allahu Akbar! Mənim sizə çatdıracağım xəbərlər bunlardır. Hörmətli tamaşaçılar, siz isə kanalı dəyişməyin. Çünki İTV Xəbərdən sonra efirə gedəcək Sabaha Saxlamayaq verilişində qardaş Türkiyədə baş verən zəlzələnin yaratdığı fəsadların aradan qaldırılması ilə bağlı müzakirələr aparılacaq. Zəlzələnin episentri olan bölgələrdən bağlantılar olacaq.